Bakılı oğlanlar Şəm və Hazır Cavablar Klubu ilk gündən bütün tamaşaçıların böyük rəğbətini qazanıb. Klub üzvlər incə yumur hissləri ilə, hazır cavablıqları ilə rəqib komandaları həmişə geridə qoyaraq Azərbaycan bayrağını müxtəlif səhnələrdə dalğalandırıblar. Bu fikirləri səsləndirən Mədəniyyət Nazirinin birinci müavini İlnur Əliyev 30 il əvvəl yaradılan komandanın Azərbaycan mədəniyyətinə verdiyi töhfələrdən söz açdı. Qeyd olundu ki, Bakılı oğlanlar 20 il əvvəl Planet Parnis Baku Kvein Teatrı yaratmaqla Azərbaycanda Şəm və Hazır Cavablar Klubu ənənəsini davam etdirirlər. Bilirsiniz ki, Planet Parnis Baku ənənə məktəb olaraq Parnis Baku KV-nin üzərində qurulub, böyük bir yol keçmiş mütəxəssislər, istedadlı uşaqlar üzərində qurulub və təbii ki, Azərbaycanın teatr məkanında özünə məxsus rolları var və eyni zamanda da onların əsas vurucuları dediyim kimi vaxtı ilə 90-cı illərdə xüsusilə də Azərbaycanı beynəlxalq KVN oyunlarında çox uğurla təmsil ediblər və Azərbaycanın tanıdılmasında, Azərbaycanın problemlərinin xüsusən də MDB məkanında vurğulanmasında böyük töhfə veriblər. Sonra İlnur Əliyev Mədəniyyət Nazirliyi adından Planet Parnis Baku Kvein Teatrına fəxri fərman təqdim etdi. Teatrın bədii rəhbəri əməkdar artist Tahir İmanov göstərilən diqqətə görə kollektiv adından təşəkkürünü bildirdi. Biz Parnis Baku olaraq ömür boyu Azərbaycan mədəniyyətinə qulluq eləmişik. Bu mədəniyyəti dünyanın hər bir ölkəsində tərənnüm etmişik. Və bu günləri məhz teatrımızın 20 illik yubileyin ərəfəsində, səhnə fəaliyyətimizin 30 illik yubileyi ərəfəsində bu fəxri fərmanı almaq bizim üçün çox böyük bir şərəfdir və təbii ki, fəaliyyətimizə, əməyimizə dövlət tərəfindən verilən bir qiymətdir. Biz də klubu yubileyi münasibətilə təbrik edir, onlara yerin yaradıcılıq uğurları diləyirik. Ülviyə Heydərova, Qəhrəman Məmmədov, Mədəniyyət Xəbərləri.